Hamıya salam dostlar, bu göstərən bərbər Pokemon Türkiyə oynamırıq. Daha doğrusu Pokemon Türkiyə haqqında danışacağıq dostlar. Çox qısa bir video olacaq dostlar. Çəkiliş eləyirik, artıq 30 abunə olduq dostlar, çəkiliş eləyirik. Nə çəkiliş edirsəniz dostlar, 200k azad NG eləmişdim. Elbəl ki, ondan necə deyim sizə, sizə bir kəlmə ilə belə deyim, bir hesab olacaq. Rütbəsi çox zayıf olsa da, bir qızıl quş olsa da, istədiyiniz sunucuya girə bilirsiniz, yenə də globalda girə bilirsiniz. Yəni, içində 7 günlük kobra seti var, bəli kobra seti var, istədiyiniz Fangblade-dən tutmuş, Alqundan tutmuş, 2 dənə də 7 günlük oyuncular var dostlar, berisindən tutmuş Fangblade-dən Alquna qədər hər şey açıq dostlar, açıq deyil daha doğrusu, passivdir. Bunu içinizdən birinə verəcəm dostlar. Tək yapmanız gələşən şey like atmaqdır. Bu videoya 10 like gəlsə, içinizdən birinə verəcəm. Sağ olun, salamat qalın. Digər videoda görüşmək üzrə.